Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Əməliyyatlar qəsəbəsində 569 nömrəli marşrut dayanacağından 200 metr məsafədə, Hakim Abbas küçəsində yerləşən, ucuz qiymətə 3 otağlı, kupçalı və bəzi əşyalarla satışıya çıxarılmış həyət evini təqdim edirəm. Kim videonun əvvəlində qeyd etdim ki, sənəd paketi sənəddir, kupçadı, kombisi var, mətbəx mebeli var və bəzi də mebel avadanlığı var evdə. İnternet sisteminə kimi var. Qiymət də çox ucuz qiymətlidir. Qaz, su, işığı, kanalizasiyası var. Bur evin qonaq otağıdır. Qonaq otağı yetərincə genişdir. Döşəməsi polluq taxtadır. Qiyməti çox sərfəli bir qiymətdir. Burda yerləşir evin mətbəx hissəsi. Mətbəx mebeli yığılıb, yetərincə geniş mətbəx otağı var. Otaq bölgüsü koridor vasitəsilə də. Əla təklifdir, dəyərli izləcilər. Bu qiymətə satışda Belə bir yaşayışa hazır və paket sənəd kupçalı bir ev yoxdur. Yəni bu bak yolu ilə də ala bilərsiniz. Burada yerləşir ev. 1-ci böyük yataq otağı, pəncərlərin qarşısı açıqdır, işıqlı bir evdir. Bu hissədə yerləşir kiçik yataq otağı. Sonda isə evin həyət yanə sahəsini sizlərə təqdim edəcəm və izləyicilərə belə bir həyət yanə sahəsi var. Ən yəni, həyətdən baxın bu hissə bu götürülsə rahat həyətdən maşın daxil ola bilə. Çöl görünüşü isə baxın belədir. 3 otağlı, kupçalı həyət evidir. Buyurub zəng edib maraqlana bilərsiniz.